Gəncədə kriminal aləmin üzvü olan İSKA və EMOŞ ləqəbli avtoritetlər saxlanılıb. Həmin şəxslərdən odlu silahla yanaşı narkotik vasitə də götürülüb. Gəncə şəhər Baş Polis İdarəsinin Cinayət Axtarış İdarəsinin əməkdaşlarının əməliyyat axtarış tədbirləri nəticəsində şəhər sakini əvvəllər məhkum olunmuş EMOŞ ləqəbli Emil Rzayev idarə etdiyi avtomobillə birgə saxlanılıb. Rzayevin idarə etdiyi avtomobilə baxış zamanı oradan naqan tipli odlu silah, üzərindən isə 1,16 qram narkotik vasitə olan heroin aşkarlanıb. Gəncə şəhər sakini, əvvəllər məhkum olmuş 1995-ci il təvəllüdlü Rzayev Emil Mobiloğlu şübhəli şəxs qismində saxlanılaraq Gəncə şəhər Baş Polis İdarəsinə gətirilmiş və baxış zamanı üzərindən 1,16 qram çəkidə narkotik vasitə olan heroin və bir ədəd nömrə silinmiş naqan tipli tabanca 2 ədəd gülləsi ilə birlikdə aşkar edilər götürülmüşdür. Silahı heç nə tapmışdım sanqırağından, körpünün altından zibirlikdə. 12-13 ilindən qabaq tapmışam, elə yerə də saxlayırdım evdə, gizlətmişdim. Torpağın altına bastırmışdım. Yerə 10 gün onlar çıxartdım, təmizlədim, yerə də saxlayırdım özümdə. Kəpəz rayon polis idarəsində əməkdaşları isə kriminal aləmin üzvü şəhər sakini, 43 yaşlı İSKA ləqəbli İsmail İrzayevi saxlayıb. İrzayevin üzərinə baxış keçirilən zaman ondan 1,88 qram heroin aşkar edilərək götürülüb. Əməliyyat axtarış tədbirlərinin davamı olaraq saxlanılan şəxsin yaşadığı ünvana da baxış keçirilib. Baxış zamanı evdən narkotik vasitələ yanaşı odlu silah aşkar edilib. Əməliyyat axtarış tədbirlərinin davamı olaraq həmin gün İrzayev İsmail Nəsibovunun yaşadığı Gəncə şəhəri Məhsəti qəsəbəsi 5-ci küçədəki fərdi yaşayış evinə baxış zamanı evdən bir ədəd atəşə yararlı odlu silah hesab edilən AK-74 Kalaşnikov markalı avtomat, həmin avtomata aid bir ədəd daraq, darağın içərisində döyüş sursatı hesab edilən 5.45 mm kalibirli avtomat güllələri, həmçinin 11,65 qram çəkidə narkotik vasitə olan heroin aşkar olunaraq götürülmüşdür. Ömrünün 14 ilini dəmir barmaqlar arasında keçirən və kriminal aləmdə İSKA ləqəbi ilə tanınan İsmail İrzayev narkotik istifadəçisi olduğunu, həmin heroini də bir neçə ay əvvəl Bakı şəhərindən aldığını etiraf edib. O ki, qaldı odlu silaha saxlanılan şəxs onunla bağlı maraqlı açıqlama verib. Silahı saxlayırdım ona görə ki, yəni kişinin silahı olardı. İndi birdən işçi nəsə olsa, yəni zavob şey nəsə eləyək, o da gördüyü əmələ gəlmirdi. Yəni sakitçilik lazımdır. Məsləhətlə olan şeylər, narkotikdəki Bakıdan almışdım öz istifadəm üçün, 3 ay bundan qabaq. İstifadə edirəm özüm üçün. Qeyd edək ki, İsmail İrzayevin üzərindən və evindən aşkarlanan narkotik vasitə ekspertiziyaya təqdim olunub. Hazırda odlu silahdan hər hansı bir cinayət əməlində istifadə olunub-olunmaması istiqamətində araşdırmalar davam etdirilir.